3 gün əvvəl amnistiya aktı nəticəsində azadlığa buraxılan müğənni Dəniz Əsədova yenidən məhkəmə qarşısına çıxarılır. Axşam.az gününsəsi.infoya istinadən xəbər verir ki, müğənni bu dəfə baş prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində Cinayət Məcəlləsinin 32.4, 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə etməyə təhrik etmə, 32.4, 313 vəzifə saxtakarlığına təhrik etmə, 32.311.3.3 təkrar külli miqdarda rüşvət almağa təhrik etmə, 32.312.3.3 rüşvət verməyə təhrik etmə, 320-ci rəsmi sənədləri, dövlət təltiflərini, möhürləri, ştampları, blankları saxtalaşdırma, qanunsuz hazırlama, satma və ya saxta sənədlərdən istifadə etmə cinayətlərində təqsirli bilinir. Məlumatda bildirilir ki, Dəniz Əsədovanın cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İşə hakim Vüqar Seyidovun sədrlik etdiyi kollegiya baxacaq.